Neurofeedback aparatı beyin fəaliyyətini ölçən və ona təsir göstərən müasir texnoloji cihazdır. Bu aparat vasitəsilə beyin dalğaları qeyd olunur və xüsusi proqramlarla analiz edilir. Aparat başa yerləşdirilən elektrodlar vasitəsilə beyin dalğalarını oxuyur. Kompüterdə vizual və ya səsli siqnallarla istifadəçiyə geri bildirim verir. Beyin bu siqnalları qəbul edərək öz fəaliyyətini tənzimləməyi öyrənir. Bu proses oyun, video və ya qrafiklər üzərindən həyata keçirilə bilər və tamamilə ağrısız şəkildə həyata keçirilir. Neurofeedback aparatından yalnız uşaqlar deyil, həmçinin böyüklər də faydalana bilər. Əgər sizin də övladınızda diqqət yayğınlığı, hiperaktivlik, yuxusuzluq, yaddaş problemləri, stres və ya depressiya varsa və bu sizi ciddi şəkildə narahat edirsə, mərkəzimizə müraciət edə və neurofeedback aparatından faydalana bilərsiniz.